Bugün sizə bəşəriyyət tarixində ən böyük qəzalardan hesab edilən və bütün dünyanın narahatlığına səbəb olan Çernobil faciəsindən danışacağım. 1986-cı ilin aprelin 26-sında Ukraynanın paytaxtı Kiev şəhəri yaxınlığındakı atom elektrik stansiyasında güclü nüvə partlayışı baş verdi. Bu faciənin üstündən 34 il ötür. El dilində desək, bu bir igidin ömrüdür. 34 il əvvəl yaşanan faciədə 7000-dən çox insan vəfat etdi. Güclü radiasiya nəticəsində isə 25000-dən çox insan isə ömürlük olaraq şikəst qaldı. Bugün isə təkcə Azərbaycanda 4826 Çernobil əhli var. Səyahət etdikdə 34 il öncəyə kədərli bir gün, ağrılı bir gün, faciə, dəhşətli bir fəlakəti xatırlayırıq. Biz ora göndərilən zaman heç bilmirdik ki, sonrakı devirlərdə hansı faciələr yaşanacaq, hansı dəhşətli fəlakətlərlə üzləşəcək insanlar. Təəssüflər olsun ki, ondan sonrakı devirlərdə, bugünə qədər də davam edən Çernobil faciəsinin o dəhşətli anları əlbəttə ki, insanları sarsıtdı, böyük problemlərə çevrildi, böyük fəlakətlərə çevrildi. Hər bir Çernobilçi, hər bir Çernobil qəzasının ləğvişlərinə cəlb edilən insanlar, ümumiyyətlə, bir daha qeyd edirəm ki, o vaxtki devirdə bəşəriyyətin ən dəhşətli fəlakətinin aradan qaldırılmasını, yəni dəhşətli faciənin aradan qaldırılmasını, yəni bu günlərim dərk etdiyi kimi o gün yəni hiss etmirdilər, dərk etmirdilər. Onlar bilmirdilər ki, həqiqətən də onlar bəşəriyyəti xilas edirlər. Böyük bir faciədən qurtulur insanlar, bəşəriyyət qurtulur. Müsahibim Mirhəsən Həsənov deyir ki, 34 il əvvəl baş verənlər çox ağırdı. Bugün yaşadıqlarımız əslində illər itirdiklərimiz insanlardır. Çernobil faciəsində 3500-dən çox azərbaycanlı vəfat edib. O vaxt dünyaya gələn uşaqlar indi 34 il əvvəl Çernobilda baş verən hadisələri öz çiyinlərində çəkməyə məhkum olublar. Bu günlərim xeyli belə gənclər var ki, artıq onlar həddi buluğa çatmış gənclərdir. Artıq anlaqsız, hərəkət məhdudiyyəti, digər qüsurlarla o çətin günlərini yaşayırlar. Əlbəttə ki, bu ağır bir fəlakət, dəhşətli bir fəlakət nəticəsində bax bu xəstəliyə düçar olmuş insanların taleyidir. Çernobil atom elektrik stansiyasında baş verən partlayış zamanı oradakıların əksəriyyəti faciənin fərqində deyildilər. Onlar sadəcə qəzanın aradan qaldırılması üçün son səylə çalışırdılar. Amma dərk etmirdilər ki, bu əslində bəşəri bir faciədir. Bu dəhşətli faciədir. Bu insan ömrünə, insanın həyatına qənim kəsilən bir faciədir. Və bu belə də oldu. Bu insanlar Çernobil qəzasının ləğvi işlərində iştirak etmiş vətəndaşlar, vətəndaş cəmiyyətinin nümayəndələri, xalqın evladları, azərbaycanlılar bütövlükdə dünyada bəşəriyyətin xilas olunması üçün xüsusi qəhrəmanlıq nümunələri göstərmişlər. Bizim xalqın oğlanları, bizlər hər bir an bəşəriyyət üçün fəlakətə səbəb olan o faciələrin aradan qaldırılmasında canımızdan belə keçməyə hazır olan insanlarıq. Və biz onu yaşadıq, biz onu gördük. Əslində, Çernobil faciəsi bu gün də davam edir. Hadisədən neçə illər keçsə də, radiasiyanın fəsadları hələ də bəşəriyyəti dolanmaqdadır. Bu gün bu faciənin üzərindən 34 il keçməsinə baxmayaraq, ora heç kəs buraxılmır. Bu ərazilərdə həyatın bərpası üçün hələ illər lazımdır. Bu problem
təkcə SSR-nin deyil, Avropanın da problemiydi. Çernobil hadisəsinin yanığısı, ağrısı, həyəcan zəngləri hələ uzun illər eşidiləcək.